Biz bəzən birinə bir süniyə kömək eləyə bilmirik, çünki dərhal danlaq vəziyyətinə keçirik. Sənə deməmişdim belə olacaq, mən bilirdim belə olacaq, mən nə bilim nə, vaxtında sözümə qulaq asmadın, qulaq asın, danlama məsələni düzəld, islah elə. Danlamaq ən asan yoludur, hər kəs hər kəsi danlaya bilər. Hər kəsə görə biri düzdür, biri səhvdir, bilmem, haqlı, haqsız, hərə özünə görə bir şeylər. Bu danlamaq iş deyil ki. Uşaq da belə böyüdür ya. Sən nə bilirsən bu, nə, bu işlərdən? Sən uşaqsan, sən bilməzsən. Böyülər bilir. Bu qədər danlayırıq, danlayırıq da. Böyüyəndə də fikirləşir ki, doğrudan mən heç nə bilmirəm ki. Yəni, gərək mənə kimsə məsləhət versin, mən eləyim. Mən hardan bilərəm bu şeyləri? Niyə sən bilməyəsən, bəlkə kim biləcək? 20 il adam bunu eşidib, deyir, sən hardan bilərsən bu şeyləri? Sən bilməzsən, sən uşaqsan. Uşaqsan, ömür boyu qalır uşaq. Deyir, danlama, islah elə. Məsələni düzəltməyə çalışır.